Axşamınız xeyir, xanımlar və cənablar. Yəqin ki, fərqinə varmısınız ki, bizim çəkilişimiz, yəni indi hazırda sizin baxdığınız bu çəkiliş bir neçə gün öncə çəkilir, sonra isə montaj olunub efirə gedir. Bu bir neçə gündən sonra, yəni bugündən sonra mənim ən böyük arzularımdan da biri odur ki, cənab Ali Başkomandanımız istər Twitter səhifəsində, istər video müraciətlə növbəti şəhərin alınması xəbərini bizə verəcək və necə coşquyla, böyük sevinclə onu qarşılayacağıq. Əziz dostlar, belə bir söz var. Bu, əsasən bu söz nəğmələrdə, filmlərdə, kitablarda bir kişinin, bir qadına və yaxud da bir qadının bir kişi olan məhəbbəti əsnasında deyilir. Allah səni sevdiyi və qovuşdursun. Bu söz hər zaman deyilir, başqa mənada. Amma hazırda bizim üçün Allah bizi sevdiyimizə qovuşdursun cümləsinin mənasını biz hamılıqla bir yerdə torpağa, vətənə və bizim ən böyük sevgimiz olan Qarabağa bağlayırıq. İnşallah Qarabağa qovuşacaq özdə tez bir zamanda. Bugün kino mənə elə bir qonaq gəlib ki, həqiqətən də bu kinematografiyada çalışan, işləyən, ümumiyyətlə kino ilə əlaqəsi olan insanların görüşmək arzusunda olduğu bir məşhurumuzu dəvət eləmişəm. Məşhur da demək özləri. Hətta deyərdim ki, canlı əfsanəmizi dəvət etmişəm bugün kino mənə. O da çox sağ olsun bizim dəvətimizi qəbul eləyib. Rejissor, senarist, prodüser Oktay Mirqasımovdur bugün bizim studiyamızda. Xəzər televiziyası, kino mən və Elişan Arvəliyev studiyada işləyir. Başladıq, xoş gəldiniz. Oktay mənim, xoş gəlmişsiniz. Xoş günümüz olsun. Əvvəlcə icazə verin sizə, doğrudan da təşəkkürümü bildirim ki, siz bizim dəvətimizi qəbul elədiniz. Mən də sizə təşəkkürümü bildirmək istəyirəm ki, saydınız, dəvət elədiniz. Mən də məmnuniyyətlə gəldim və kollektivimizdən çox zövq aldım. Yaxşı kollektivdir, maşallah, çox sağ olun. Allah razı olsun. Sizin bu sözünüzdən sonra yəqin ki, maaşları əlavə olunacaq. Oktay müəllim, kifayət qədər illərimizi vermişsiniz kinematografiyaya, rejissorsuz, senaristsiz, prodüsersiz. Mən sadəcə olaraq bir maraqlıdır. Allahı necə təsəvvür edirsiniz? Bu bir rejissor. Bir rejissor kimi heç cür təsəvvür eləmirəm. Amma bir insan kimi mən onu estağfurullah mən səmimi olmalıyam. Əlbəttə. Birinci mənada növbədə hər yerdə görə bilərəm və təsəvvür eləyə bilərəm və hər bir heç bir varlıq yoxdur ki, o Allahın bir ifadəsi, bir rəmzi olmasın. Əslində siz bilirsiniz, bəlkə də siz onun fərqində varmamısınız, inanmıram fərqində varmayasınız, amma siz Günaydın Mələyin filmində Bəli. Baş qəhrəman olan xanım Mədinə ilə Mədinə Allahı görür orada. Siz onun fərqində olmuşsunuz, yoxsa yox? Mənə elə çatdı o. Bilirsiniz, havaq, o Mədinənin belə deyək də, həyatını qara eləyən aktrisa var idi orada, Primadonna idi teatrda. Bəli. Bəsti xanım oynamışdı, özü çox da gözəl oynamışdı. O xəstəlik tapanda... Onun birinci və yeganə rolü idi kinoda. Kinomatografiyada. Bəsti xanımın. O xəstə yatanda evində, onun başına faciə gəlir. Axı, bu qıza vaxtında ona demişdi ki, Allahdan qorxmursan. Və orada siz göstərirsiniz, yuxarıda cingildir və Mədinə yuxarı baxır. Bu, mənə elə gəldi ki, Allah dedi, göstərdi öz gücünü ki, sənə qanıt dururdu, bax indi.
Bu mənə elə gəldi. Siz orada çəkmişsiniz. Əgər biz, siz bunu bu cür yolursunuzsa, demək sizə əhsən demək lazımdır. Bir kino film tamaşaçısı kimi siz hansısa müəllifin hansısa işarəsini özünüzdə nəinki yaşadırsınız. Siz onu daha da inkişaf elətdirirsiniz və özünüz kimi mən elə qəbul elədim. Onun yozumunu verirsiniz. Və bu yaxşı əlamətdir. Siz çox inkişaf eləmiş kino tamaşaçısınız. Çox sağ olun. Sizdən eşitmək bu sözləri xoşdur. Yəqin ki, keçmək vaxtı gəlib şeyə, yaradıcılığa. İnşallah. Oktay müəllim, Cənab Ali Başkomandanın hər dəfə çıxışları, bizim növbəti şəhərimizin alınması xəbəri siz necə qarşılayırsınız? Biz gənclər onu çox belə coşquyla, alqışlayaraq və sevinərək. Bəs siz necə qarşılayırsınız? Əvvəla, siz gənclər, mən çox xahiş eləyərdim sizdən ki, siz mən gənci öz dəstənizə qəbul eləyəsiniz. Çünki indi gördüyümüz məsələlər, Qarabağda nailiyyətlər, adamlarımızın, bütün əhalinin, bütün millətin yekdilliyə gəldiyini görürük və mən demək istərdim ki, artıq mənə elə gəlir ki, bir intibah dövrünün başlanğıcıdır Azərbaycanda. Mən buna həm inanıram, bəlkə mən nə psixoloq kimi fəaliyyət göstərmişəm, nə tarixçiyəm, nə siyasətçiyəm, amma mən elə hiss eləyirəm və o ki, qaldı zat-ı aliləri deyim, mənim üçün xoşdur bunu demək. Cənab İlham Əliyevə artıq mən bir neçə yerdə çıxışlar eləmişəm, fikrimi söyləmişəm və televiziya ekranlarında da oldu. Bu bir nümunədir dünyaya. Tam səmimi deyirəm, mən məni tanıyanlar bilir ki, məndə bu... Riyakarlıq yoxdur sizdə. Onun fərqinə vardım mən. İnterviyularınızda fərqinə vardım ki, sizdə riyakarlıq yoxdur. Mən, həqiqi deyirəm sizə, Allah qəni-qəni rəhmət eləsin, unudulmaz Heydər Əliyevin bir təbəssümü var idi. Həm fikirə gedib gülümsəmək, həm rahatlıq hissi keçirmək, onu təsvir eləmək mümkün deyil. O, mənim yaddaşımda yaşayan onun vəziyyətlərindən birisidir. Və mən əminəm ki, həm də ki, mən insanın ruhunun əbədiliyinə inanıram, səmimi olaraq, düşüncəli olaraq, şuurlu olaraq inanıram, bilirəm bunu. Və mən görürəm ki, rəhmətlik Allah rəhmət eləsin. Heydər Əliyevin ruhu həm bir sərkərdə kimi, həm bir millətin lideri kimi, həm də bir ata kimi çox rahatlıq tapıb və məmnundur və fəxr eləyir. Bax, bunu deyirəm mən. Yeri gəlmişkən, Oktay müəllim, sizə kimsə nə baxsa deyib ki, siz uzaq görən insansınız? Deyiblər o sözü sizə? Deyibərsə, mən demək istəyirəm. Bu mövzuya mən toxunmaq istəməzdim. Yox, yox, onu demirəm. Yox, yox, onu demirəm, çünki məncə siz bu uzaq görənləyinizi kifayət qədər... Bu çox kövrək bir şeydir.
onun hakkında danışmak... Yok, icazə verin, mən danışım da. Xahiş edirəm sizdən. Buyur. Deməli, 2011-ci il avqust ayının 20-sində olan sizin bir müsahibənizi oxumuşam. Və o müsahibədə belə bir cümlələr işlətmişsiniz. Diqqətlə dinləyin məni, zəhmət olmasa. 2011-ci ildən söhbət gedir, Oqtay müəllim. Siz demişsiniz, mühüm və bəlkə də ən həlledici mərhələ yetişməkdədir. İnşallah, Ulu Tanrının mərhəməti və müstəqil dövlətimizin qüdrəti sayəsində işğalçılar torpaqlarımızdan çıxarılacaq, tarixi ədalət bərpa ediləcək. Mən belə hesab edirəm ki, bizim nəsil mübarizənin qələbə ilə bitəcəyi günü görəcək. Siz bunu 2011-ci ildə demişsiniz, bax bu cümlələri. Ona görə mən deyirəm ki, filmlərimizdə də bu var, birazdan danışacaq onlardan. Bəlkə də mən nəsə görürəm. Bəzən elə şeyləri görürəm ki, onu danışmaq, bilirsiniz, təkəbbürlük kimi anlaşıla bilər. Amma Heydər Əliyev məndən daha aydın, yaxşı keyfiyyətdə olan şəkili görürdü. Gələcəyin şəkilini görürdü. Çünki o, bu prosesi başladı və o çox arxain idi. İndi biz əmin olduq ki, bu doğrudan da bir faktdir və... Və bütün dünya tanıdı bizi, bəli, gücümüzü. Yeri gəlmişkən, inşallah Qarabağ bizdə olacaqdı. Tez bir zamanda artıq nə qaldı? Bir neçə şəhərimiz qalıb. Onlar da inşallah bu çox tez bir zamanda bu məsələ həll olunacaq. Hər hansı bir ağlınızda ssenari var? Yoxsa gənclərə bıraxırsınız? Qarabağ mövzusu haqqında final olandan sonra film çəkmək. Mənə elə gəlir ki, bu elə mövzudur ki, onun içində bir sıra ayrı-ayrı sujet xətti, stil, fəlsəfə və konkret quruluş, janr. Var ağlınızda elə bir, nəsə? Məndə var. Var. Adı da bəllidir, ssenaridə yazılıb, pandemiya... İmkan vermədi. Şo qarib. Qoymadı ki, biz işimizi görək. Yeri gəlmişkən, yaxşı yadınıza saldı. Əziz dostlar, Oqtay müəllim də çox yaxşı yadınıza saldı. Yeri gəlmişkən, son zamanlardakı artıq rəqəmlərin yüksəlib azaldığını biz kifayət qədər görürük. Sizdən çox xahiş edirik. Şəxsi gigiyenanıza, ara məsafəyə və maskaya diqqət edəsiniz. Bu çox vacibdir. Bir sual vermək istəyirəm sizə. Bəli. İcazə verirsiniz sizə. Buyurun. Oqtay müəllim, hər bir sənətkardan sonra nəsə qalacaq? Baxın, məsələn, Üzeyir Hacıbəyovdan Koroğlu qalacaq. Vaqif Mustafazadədən caz kompozisiyası qalacaq, Əliyağa Ağayevdən Məşədi İbad qalacaq. Və sizdə nə qalacaq? Bir əsərinizin adını deyin də, bircə dənə əsərinizin adını deyin. Bilirsiniz, Üzeyir bəyin adını çəkdiniz. Mən də gəlim, özümü də qoşum bu kampaniyaya. Niyə görə sizin də kifayət qədər təcrübəyiz? Sonuncu magikanlardansınız, heç xəbərimiz yoxdur. İnşallah yeni magikanlar da var. Var? Bəli. Olacaq onlardan? Oqtay Mirqasımov, Rasim Ocağov, olacaq o yeni gələcəkdə onlar? Təbii ki, proses gedir. Magikan məsələsi, görürsünüz, bax, bayaq sual verdiniz ki, Ali Baş Komandan... Cənab İlham Əliyev. Bəli, Cənab İlham Əliyevin haqqında nə deyə bilər, nə düşünürsünüz? Mən düşünürəm ki, o çox müdrik, dönməz, iradəli və öz siyasi, hərbi fəlsəfəsi olan bir liderdir və sərkərdədir. Bu boş sözlər deyil. Mən çünki neçə gündür ki, hamımız buna baxaraq təəssüratlar... Arzuluyuruq ki, nə zaman çıxacaq efirə və bizi sevindirəcək Cənab İlham Əliyev. Arzuluyuruq bunu biz. Təbii.
təəssüratlar çox zəngindi və sonra da düşüncələr aparılır. Və mən bu qanaata gəlmişəm və sizə deyirəm. Mən fəxr eləyirəm və demişəm də, mən düşünürəm ki, mən istəməzdim ki, mənim liderim, bax bu liderimiz, əks tərəfin dırnaq arası lideri ilə üzbəüz otursun. Ona bu rəqabət, ona bu əks tərəf ilə oturub söhbət eləmək yaraşmır. Çünki o bir ulduzdur göydə, bu isə demərəm. Çünki, yerdə də deyil. Amma təəssüflər olsun ki, bunsuz yəqin ki, siyasi proses mümkün deyil. Təbii ki. Amma həyfim gəlir. Siz mənim soruma cavab vermədiniz amma. Yəni? Sizdən nə qalacaq? Məndən nə qalacaq? Hər hansı bir əsərimizin, hər hansı bir filmimizin adını deyin ki, o hit paradda birinci yerdədir. Sizin fikrinizə görə və tamaşaçıların fikrinə görə. Və sizdən o qalacaq. Filmlər az deyil. Əlbəttə. Və filmlər qalacaq. Bizim film fondumuz var. Və orada filmlər saxlanılır. Və gələcək nəsillərə də ötürüləcək. Yaxşı, gəlin belə eləyək də, sizin üç filmimizi mən adını çəkəcəm, hit parad kimi. Bir, Qisas almadan ölmə, Ofsunçu və Günaydın mələyim. Bəli. Bu üçündən hansını deyərdiniz? Mən çətinlik çəkirəm. Aydındır. Çünki mən siz saydığınız filmlərə bu siyahıya əlavələr də eləyərdim. Mənim üçün hər bir filmim əzizdir. Mənim 4 dəqiqəlik filmim var. Üzr istəyirəm milyard dəfə. Buyurun. Hansı ki 1965-ci ildə Ümum İttifak Sovetlərin film festivalında gənc kinematografçıların festivalında baş mükafat aldı. 1965-ci ildə. 4 dəqiqəli filmimiz. Mənim filmim. Adı Yollar. Dorogi. Rusya gedirdi. Çünki bu, mən o zaman tələbə idim. Və təbii ki, mən onu, çox əziz bir şeydir mənim üçün, mən onu da bilmərəm, o hadisəni. Və inanın ki, birinci fikir o zaman ki, mənə xəbər gəldi, mən burada növbəti filmimi çəkirdim və telegram gəldi operatordan. Bəli. Telegram gəldi, mən ondan bildim ki, belə bir şey. Özüm iştirak eləmədim, çünki mən... Başqa işlərlə, başqa çəkilişlərdə idi. Bəli, bəli. Oqtay, mən bir söz soruşmaq istəyirəm sizdən. Amma demək istəyirəm ki, birinci fikrim o idi ki, Azərbaycanlı aldı. Oqtay yox, Azərbaycanlı aldı. Oqtay nədir? Çünki orada biz, Azərbaycandan gələn tələbələr, bizim Respublikanın, o zaman belə deyirdik, adını, şərəfini düşünürdük. Çox ciddi düşünürdük. Çünki o zamanda qansız və çox belə mülayim bir rəqabət və dava gedirdi o zaman. Aydındır. Oktay müəllim, gözəl qızları sevirsiniz? Gözəl qızlardan xoşunuz gəlir? Mənim yoldaşım bu verilişə baxacaq. Yox, heç nə olmaz. Nə var ki orada? Yəni, pis mənada demirəm ki. Sevirəm. Heç dalaşmısınız gözəl qız üstündə, yoxsa yox? Nə baxsa? Bəli. Döyülmüsünüz, yoxsa döyülmüsünüz? Yox.
dövülmüşəm. İdmanla məşğul deyilsiniz? Siz idmanla ümumiyyətlə məşğul olmamısınız? Olmuşam. Üç hansı növ. Hansı idman? Böyük deniz. Aha. Velosiped. Hı-hı. Bir de ağır atletika. Ağır atletika təxminən 2 il məşğul oldum. Ondan sonra bıraktım. Çünkü artık Moskva'ya hazırlaşırdım vesaire. Ama o birisiler uzun zaman çekti. Aydındır. Ümumiyyətlə kino sahəsində işləyən dostlar. Bəli. Yəni danışıram arada bir, sağ olsunlar, zəngimə çağırıb verirlər. Çoxsu deyir ki, inşallah Qarabağ alınandan sonra Azərbaycanın bütün sahələrində, o cümlədən də kinematografiyada çox böyük dəyişikliklər olacaq. Siz razısınız bu fikirlə? Dəyişikliklər olacaq müsbət tərəfə? Qarabağ alınandan sonra? Hər halda olmalıdır, hər bir sahədə. Necə dəyişiklik olacaq, necə görürsünüz? Onu mən bilmirəm. Səmimi deyirəm, bilmirəm. Çünki indi biraz kino aləmində yenə pandemiyaya görə biraz sıx əlaqələr yoxdur. Kino studiya işləmir. Bizim layihələr, bax mənim filmim adı Yüksəliş, aha, yaradanın adı ilə və Qarabağ məsələsinə bağlıdır və o dayandı. O çox belə asallıqla çəkiləcək bir film deyil. Amma xeyli işlər görüldü o zaman pandemiyadan öncə. Hı hı. Və hayfim də gəlir. Niyə görə ki? Qovacıyıq da. Hər iki düşməni qovuruq. Qovacıyıq da. Həm o birisini, Allah həm də pandemiyanı. Allah arzunuzdan eşitsin. Amin inşallah. Mən də razıyam. Siz görəcəksiniz, narahat olmayın. Dostlar, indi isə UPS rubrikasına gəlin, keçid alaq. Sonra isə Oktay Məlinə söhbətimiz davam edəcək. Əziz dostlar, bugün mənim həqiqətən də arzuladığım, hər bir kinematografiya sahəsində işləyən insanın görüşmək istədiyi insanla hazırda oturub bir söhbət edirik. Oktay Mirqasımovdur bugün qonağımız. Wikipediyada sizin Ofsunçu filmi haqqında belə bir cümlə var. Gəlin onu oxuyun, mən sizə diqqətlə qulaqsın. Furqon, baraban döyəcləyən cırtdan adam, gözü yaşlı klon və güclü əzələlərini nümayiş etdirən pəhləvan. İstər-istəməz məşhur kinorejissor Federico Fellini xatırladır. Bəhrələnməsiz Fellini'dən? Onun filmlərinə elə oxuduğum zaman Moskvada Kinematografi İnstitutunda o zamandan ardıcıllıqla baxıram və o mənə çox əziz və yaxın olan bir rejissordur. Rejissor, ümumiyyətlə sənətkar. Belə. Və onun yəqin ki mən heç yadıma sala bilmirəm ki hansı filmində, aha, Federico Fellini. Fellini'nin bu personajlarla, mənim filmimdə olan personajlarla paralellik var. Yadıma sala bilmirəm. Tam, aha, mənim səmimiyyətimi qəbul edin. Amma ümumi abuhavada heç solu Fellini havası. Bəli, amma onun Klounlar filmi var idi. Hı hı. Bəlkə o. Sonra Yol filmi var idi. Hı hı. Daroğlu. Aha, Fellini. Orada bəlkə bu hardasa cizgilər aha, hiss olmuş, düşür. Hiss olmuş. Amma ümumi onun təsiri olmaya bilməz. Çox adam var dünyada, tək kino rejissorları yox. Yazıçılar, aktyorlar, dramaturglar və sadəcə adi insanlar. Aydındır. Yeri gəlmişkən, bayaqki sualıma bir də qayıdacağım. Sizin uzaq görənliyi məsələsində. Mən qayıdıram o suala. Günaydın Mələyim filmi. Bu filmdən ümumiyyətlə gəlin danışaq və son səhnələr əgər
baxmayıbsa bizim tamaşaçılar, mütləq o film nümayiş olunacaq. Biraz səbir eləyin. Günaydın filmində bir aktrisanın, Mədinə adlı aktrisanın hamı o qadından əri Qarabağ döyüşlərində şəhid olur və hamı o qadından istifadə eləməyə çalışır. Hər biri evini almaq istəyir, biri özünə sahib olmaq istəyir, biri onun üçün ssenari yazır, musical yazır ki, bu orada oynasın və bu qadın heç birini qəbul eləmir, ərinə sədaqətli qalır. Filmin sonuna qədər ərinə sədaqətli qalır və sonda artıq böyük bir ordu ilə hamı Qarabağa gedir. Xəyalında şəhid olmuş həyat yoldaşını bu marş eləyən əskərlərin arasında görür. Bu rəyamın gerçəkmi? Nə fərqi? Xoş gördük, mələyim. ...2008-ci ildə çəkmişsiniz de o filmi? Bəli. Bax, görürsünüz, orada da sizin uzaq görən eviniz var. Bu da bir sübut. Əskərlər... bu xırda bir şeydir. Amma xırda, sizə elə xırda gələ bilər. Çünki Heydər Əliyev görüb bunu. Özü də, mən bayaq dedim, çox aydın və yaxşı keyfiyyəti olan şəkillə görüb bunu. Siz görüşmüşsünüz Heydər Əliyevlə? Ha? Görüşmüşsünüz Heydər Əliyevlə? Bir neçə dəfə, mən xoşbəxt adamım. Həqiqətən bir neçə dəfə. Necə təəssüratlarınız var? Deyin de, heç olmasa bir. Aramızda olan elə bir söhbəti deyin ki, o heç kəs bilmir onu var. Olur bir de bir söhbət. Yox, mən bunu hətta deyəsən yazmışam bəzilərini. Bilirsiniz, mən cavan idim. Bir neçə dəfə. Bir dəfə mənim kariyeramı o qoymadı ki, yıxılsın mənim kariyeram. Mən özümdə cəsarət tapdım. Əlimi qaldırıb sual verdim və o, Allah qəni-qəni rəhmət eləsin, məni xilas elədi böyük bir çətinlikdən, bəladan, bəlkə mən... Nə olmuşdu ki? Niyə görə? Ağılsızlıq eləyib Azərbaycanı tərk eləyə bilərdim, çünki ədalətsizlik var idi, məsələsi var idi və düzgün olmayan işlər mi? O, məni yenidən normal rejissor həyatına qaytardı. Oqtay müəllim, şahmat oynamağı bacarırsınız? Xeyr. Niyə görə bu sual verdim? Çünki məşhur rejissorlardan biri... Yox, bilirəm necə, figurlar necə gedir, bilirəm. Aha. Amma o, sadəcə olaraq... 4 yaşlı uşağın səviyyəsində. Ha, elə. Çünki Tarkovski, Andrey Tarkovski məşhur rejissor deyib ki, hər bir rejissor şahmat oynamağı bacarmalıdır. Razısınız bu fikirlə, yoxsa yox? Xeyr. Qətiyyən. Niyə görə? Razı deyiləm. Deyim də. Buyurun. Eyni cür rejissor çoxdur. Onlar, bütün bu eyni cür olanlar rejissor deyil. Rejissor fenomenal bir şeydir. Bu bir dünya, bir planet, bir bilirsiniz, mən tələbələrimə deyirəm ki, əgər sən özünü dünyanın ən istedadlı, ən qabaqçıl, ən ağıllı, ən istedadlı. İstedadlı, bəli. Saymırsansa, çıx get bu sənətdən. Çox maraqlı fikirləriniz var, ha? Təbii ki, obyektiv baxış da var. Onun içindən olan baxış, biz bilirik ki, narsis deyilən adamlar var. Güzgüyə baxır, zövq alır. Özünü bəyənmiş. Ağlayır, gülür, atlanır, düşür ki, nə qədər mən... Gözələm, nə qədər yaxşıyam. Gözələm və s. O deyil. Rejissor və rejissura çox şahəli və müxtəlif ifadələrlə
demek seçilen meseledi, fenomendi, peşedi, faaliyet növüdü, düşünme terzidi. Aha. Bilirsiniz. Evet. Onun için de şahmattan eğer kimse şahmat oynayır ve öz filmini bu bilgilerine esasen lente alırsa, çekirse, inşa eliyir, gurur vesaire, bu bir istigametti. Ama elesi var ki, mesela Rusya'da Vasili Şukşin var idi. O Maria Şukşin'in atası. Bəli. O Altay vilayətində bir ucgar kentten çıkan bir gənc idi. Ve hiç o kadar da kitap da okumayıp sade bir adam. Ama içinde bir dünya var idi ve o dünyanı ifade edebildi. Düzdü, okudu, teknoloji meseleleri öğrendi ve rejissor oldu ve seçildi başka. Yeri gelmişken her filminizde, buna ben dikkat etmişim, aktörleri özünüz seçirsiniz, casting edirsiniz, yoksa artık bilirsiniz ki kimler oynayacak? Kismen bilirim tabii ki. Çünkü Günaydın Meleğin filminin, siz bilirsiniz de, mühteşem aktör kollektivi var. Ayan Mirqasımova başrolde tabii ki onsuz olmaz. Fuat Poladov var, Həmidə Ömərova var, Telman Rəhmətli adı Gözəlov var. Hamıya ölənlərə rəhmət, qalanlara can sağlığı versin. Məhməd Səfa müəllim var. Yəni elə bir aktör kollektivi var ki, hər bir rejissor o aktörları öz filmində görmək istəyir. Hələ üstəlik nə? Mənim çox sevdiyim caz piyanoçularından bəstəkar Elmar Fell. Çox sevirəm o insanın musiqilərini, kompozisiyalarını mən çox sevirəm Elmar Fell'in. Və sizin Ofsunçuda da Elmar Fell'di, Günaydın Mələyimdə də Elmar Fell işləyib bəstəkarlığına. Qisasda da. Qisasda da. Bəli. Mən... Fantastik mahnılardır, mütləq... soundtrack əladır. Çox sağ olun, təşəkkür edirəm mən sizə. O mənim kürəkənimdir, onu bilirdiniz. Yox, Elmar Fell. Bəli, amma Rafiq Babayev, Allah rəhmət eləsin. Ben bir filmi rahmetlik Emin'le eledim, Emin Sabitoğlu. Hansı filmiydi o? Deniz filmi. Aha. O da çok uğurlu sayıldı, senedli filmiydi. Hı hı. Bir film, Gobustan, Fereç Qarayev'le eledim. Ve sonraki filmlerimde yalnız ve yalnız Rafiq Babayev'in musiqisi. Allah rahmet eylesin. Ve o Gece Söhbəti filmi ki var, o da Rafiq'di. Ama hamımız bilirik de o helak olup teröristik... Metroda rahmetli. 20 yılında kız. Ve ondan sonra Elmar'la işleyirəm. Yox, eğer kürəkəmiz olmasaydı yine de Elmar'la işleyirdiniz siz. Onu mən deyə bilmərəm, amma o kürəkən olaraq artıq var idi bizdə, ailədə. Amma Rafiq sağ idi, ondan söhbət gedə bilməzdi. Ki, əsas məsələ. Estağfurullah, söhbət gedə bilməzdi. Əvvəla dostluq, ikincisi bizim... Nəyimiz olmasa da bizim sədaqətimiz çox dəqiqdi. Bizim Rafiq, mən, o birisi bizim yaxınlarımız və ümumiyyətlə mən bu sistemin çərçivəsindən ömrümdə çıxmadım. Yeni kino rejissor addımlarını atan gənclərə nə məsləhət görərdiniz? Birinci mənim məsləhətim odur ki, ingilislərin deyimi var. Atalar sözü kimi, onlar belə deyirlər. Körpüyə çatmamış, körpünü keçməyə çalışma.
O bizdə də var da, arxa hoppanmamış bərəkallah demə. Bəli. Çünki son zamanlar mən çox təəssüf hissi ilə bunu deyirəm. Diletantizm meyilləri çox yayılır. Bu çox böyük təhlükədir. Ümumiyyətlə cəmiyyət üçün. Mənim 77 yaşım var. Allah can sağlığı versin. Amma bizim sıralarımızdasınız, gəncsiniz, onu mən bilirəm. Mən doğrudan, mən daxilimdə bunun... Neçə yaşındasınız daxili bizdə? Bilmirəm. Təxminən də, gəlin hesablayaq da. Konstanta. Yəni, hansısa, bəlkə 40, məsələn, 40 yaraşır bu mənim psixoloji vəziyyətimə. Ruhunuza. Bəli, ruhumuza. Ruhuma. Və o çox böyük dərdlər gətirə bilər. Halbuki, bizim ixtiyarımız yoxdur belə intibah dövrün ərəfəsində olan xalq və cəmiyyət çox ayıq olmalıdır. Bilirsiniz, fizikada şübhəm yox ki, siz də bilirsiniz bunu. Ələqəli qablar qanunu var. Var, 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 bəli, bilirəm. Və onun üçün də mədəniyyət olmayan yerdə ekologiya ölür. Ekologiya ölürsə, sağlıq məsələsi şübhə altında olur. Sağlıq yoxdursa, idman axsıyır. İdmansız ordu yoxdur və s. Zəncirvari bir reaksiyadır. Proses, zəncirvari prosesdir, başa düşürəm. Hər sahə, o birisi sahə ilə onun yolları var. Orqanizm də, insan orqanizmi də həmin sistemlə qurulub. Oqtay müəllim, bizim tamaşaçılara məsləhət bildiyiniz 3 filmin adını çəkə bilərsiniz. Hansı filmləri baxsınlar? Sevdiyiniz filmlər, 3 filmin adını deyin ki, bunlara baxsın. Yoxsa istəmirsiniz çəkmək adlarına? Hər hansı bir film ola bilər. İstəmirəm. Yaxşı, onda mən icazə verin sizin yerinizə deyim də. Deyin, siz bəlkə də məndən daha yaxşı bilirsiniz konjunkturanı. Yox, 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 mən səmimi deyirəm, mənim üçün. Bu, gördünüz, Oqtay müəllim razılaşmadı ki, yox, mən deməyəcəm o filmləri, mən deyirəm o filmləri. Günaydın mələyin, ofsunçu, heç olmasa birini deyin də. Bir dənsin deyin də, nə olar? Yox, başlamışsınız, özünüz də qutarın. Yox, sadəcə olaraq filmlərimiz çoxdur deyə mən qalmışam belə çaşbaş ki, hansı biri-birindən yaxşıdır filmlərimiz, ona görə də mən qalmışam belə. Axırıncısını siz deyin. Birinci, mən dedim, Günaydın mələyim, ikinci ofsunçu, üçüncü hansı olsun? Qisas almadan ölmə olsun, yoxsa olmasın? Bəlkə baş... Onda olmalıdır də, çünki bu... Üç dənə dostdur. Və sonda ənənəvi sualımızı mən sizə ünvanlamaq istəyirəm. İstəyir bu dünyada olsun, istəyir olmasın. Heç bir fərqi yoxdur. Siz kiminlə oturub 15 dəqiqə söhbət eləmək istəyərsiniz? Və o kəsə ünvanlanacaq birinci sualınız hansı olacaq? Kiminlə oturub danışmaq istəyərsiniz? Heç bir fərqi yoxdur. Bu dünyada olsun və ya olmasın. Saat yarım bundan əvvəl mən Seyran Səxavətlə oturub danışdım. Zaur Rızaevlə müğənni xanəndə. Və Zakir, məşhur Azərbaycan şairi Zakir müəllim. Onlarla... Yox, yox, onu demirəm. Bəs nə? Bundan sonra kiminlə oturub da? Elə bir insan varmı ki, onunla oturub siz söhbət eləmək istəyərsiniz? Şəxsən, 2-2-yə, efirsiz. Bu, hər ki, Rafiq Babayevlə oturub danışmaq istəməzsiniz. Böyük nəvəm Teymuru çoxdan görməmişəm. Aha. O, uzaqlarda yaşayır və onunla çoxdandan mənim ələqəm yoxdur. Plus, pandemiya heç WhatsApp da işləmir. Başa düşdüm ki, böyük nəvəviz Teymurla oturub danışmaq istəyərsiniz. Həm də onun musiqisini də dinləmək çox ləzzətlidir. O, çox mükəmməl bas... Ustasıdır, caz. Aydındır. Çox sağ olun gəldiyinizə görə. Ümid edirəm ki, narazı getməyəcəksiniz bizdən. Mən onu ümid edirəm. Xeyr, mənim üçün çox ləzzətli oldu. Mən səmimi deyirəm. Minnətdaram sizə. Allah əsgərimizi qorusun.
Allah prezidentimizə can sağlığı versin. İnşallah tezliklə bütün torpaqlara və Qarabağa qayıdacağıq. Çünki biz birlikdə güclüyük. Oktay Mirqasımov, hələlik.